Prezident İlham Əliyev mayın 28-də Ağdam şəhər Meşə Parkında dağdağan ağaclarının əkilməsi mərasimində iştirak edib. Ağ şəhər layihəsinin icraçı direktoru Ruslan Sadıqov dövlət başçısına burada salınacaq Meşə Park barədə məlumat verib. Bildirilib ki, burada ilkin olaraq şəhər sakinləri və qonaqları üçün 125 hektarlıq böyük Meşə Parkı salınacaq. Bərpa olunacaq Ağdam kanalı şəhərin içindən keçərək burada yaradılacaq görə töküləcək. Çok güzel. Yani şehre giriş büyük meşə masividir. Bəli, büyük meşə masividir. Burada ümumiyyətlə məlum olduğu kimi erməni işğalçıları meşələrin, yaşıllıqların hamısını qırmışlar və heç bir yaşıllıq demək olar ki qalmayıb. Ona görə də burada Ekologiya və Təbii Sərvətlər Nazirliyi, Aidiya İctimai Birliyi bu təşəbbüslə ilkin çıxış elədilər və əkinə də başlayıblar. Dağdağan ağacı Azərbaycanın simvolik ağacıdır və Ağdamda bu ağaclar bizi gözləyiblər. Ona görə şərəf olardı ki, siz ağacın birini əkəsiniz. Sonra Prezident İlham Əliyev ərazidə dağdağan ağacı əkib.